Salam, Real İntervyu efirdədir. Azərbaycan Respublikası Prezidentinin müvafiq fərmanına əsasən Qarabağda həyata keçirilən mədəni monitorinqlərdən danışırıq və bizim həm söhbətimiz Azərbaycan Respublikası Mədəniyyət Naziri yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin rəisi Azad Cəfərlidir. Azad müəllim, deməli, son müsahibəmizdə siz monitorinqlərin ilkin nəticələri barədə məlumat vermişdiniz və biz də Real TV olaraq bu prosesi davamlı şəkildə izləyirik. Hazırda son 2 aydan götürsək, yəni bugünkü tarixə qədər hansı işlər görülüb, monitorinqlər nə yerdədir, neçə abidə belə götürsək inventarlaşdırılıb və bundan ilə gələn məsələləri aydınlığa gətirmənizi istərdik. 29 oktyabr 2020-ci il tarixli fərman əsasında Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi və bilavasitə Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin və müvafiq Dövlət Mədəniyyət Nazirliyinin struktur vahidinin mütəxəssisləri işğaldan azad olunmuş ərazilərdə müvafiq rayonlar üzrə monitorinqi həyata keçirirlər və bu monitorinq həm ilkin inventarlaşdırılmanı, həm də mühafizəni özündə ehtiva edir. İlkin inventarlaşdırma deyəndə biz bilavasitə 30 il ərzində işğal altında qalan və müxtəlif dağıntılara müxtəlif səviyyələrdə müdaxilələrə məruz qalmış həmin abidələrin hazırki durumunu, vəziyyətini, onlara münasibətdə hansı təcili mühafizə tədbirlərinin görülməli olduğunu aşkar etməyə yönəlmiş fəaliyyəti nəzərdə tuturuq. Sizə deyim ki, bu fəaliyyət həm çox vacib, öz növbəsində miqyaslı bir fəaliyyətdir və bugünə kimi biz artıq 1400-ə yaxın abidənin həm tarix və mədəniyyət abidəsinin, həm də mədəniyyət müəssisələrinin ilkin inventarlaşdırılması ilə bağlı fəaliyyətimizi həyata keçirmişik və bu dinamikanı qoruyuruq. Bu, dediyimiz kimi, əvvəlki məlumatlarda qeyd etdiyimiz kimi Ağdam, Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan, o cümlədən Kəlbəcər, Şuşa və Xocavənd rayonlarını əhatə edir və əlbəttə ki, məqsədimiz hesabatlılığı düzgün müəyyən etmək, onların hazırki vəziyyətini, hazır ki, onların texniki və maddi vəziyyətini lazımi şəkildə, adekvat şəkildə qeyd etmək və bunun əsasında görüləcək tədbirlərin mərhələli müxtəlif bərpa, konservasiya və digər bu kimi fəaliyyətin düzgün müəyyən edilməsidir. Və əlbəttə ki, bu xüsusda qeyd etməliyəm ki, həmin deməli, fərman çox böyük önəm daşımışdır. Belə ki, müvafiq komendantlıqlar nəzdində nazirliklər bir araya gəlməklə əslində bir-birini tamamlayan fəaliyyətləri ortaya qoymuşlar. Bu fəaliyyətlərin biri digərini tamamlayır və ya digəri üçün nəzərdə tutulan bu və ya digər məlumatı, bu və ya digər mühüm yenilikləri ötürmək imkanı verir. Azad müəllim, deməli qeyd edirsiniz ki, 1400 abidə və 1400 abidənin vəziyyəti barədə istərdik məlumat verəsiniz ki, onların tutaq ki, təxminən varmı belə bir məlumat ki, neçə faizi tamam yararsızlığa düşüb, neçə faizi tutaq ki, ilkin rekonstruksiya işlərindən sonra öz əvvəlki görkəmini ala bilər. Yəni, bu 1400 rəqəminə bir balaca gəlin daha təfərrüatlı şəkildə yanaşaq. Bəli, bu 1400 civarında olan tarix və mədəniyyət abidələri və mədəniyyət müəssisələrinin durumu fərqlidir. Təəssüflə qeyd etməliyəm ki, tam əksəriyyəti ya tamamilə dağıdılmışdır və ya çox acınacaqlı müdaxilələrə məruz qalmışdır. Bunlar haradasa 85-90-dan hətta bəzi halları çox bir faizi təşkil edir. Çox cüzi bir hissə, yəni 10% civarında isə vandallığa məruz qalmış və mənimsəməyə, yəni erməniləşdirməyə məruz qalmış abidələrdir. Orada müxtəlif müdaxilələr nəticəsində onların erməni abidəsi olması ilə bağlı deməli, əlavələr edilmişdir. Onların xarici görkəmi, bədə estetik görkəminə müdaxilələr edilmiş, ilkin vəziyyətlərindən tamamilə fərqli bir hala salınmışlar. Eləcə də hətta bizim Qafqaz Albaniyası irsimizə aid olan məbədlərdə belə onlar müxtəlif vandallıq aktlarını həyata keçirərək onları dağıntıya, onları müxtəlif yazılara və s. bu kimi deməli, müdaxilələrə məruz qoymuşlar. Hətta onlarda olan ornamentləri, bazilikaları və digərlərini, naxışları tamamilə dəyişmişlər, dağıtmışlar və bu da bilavasitə işğalçı dövlətin əslində həqiqi mahiyyətini əks etdirir. Belə ki, işğalçı dövlət
həmin nəzarət altında saxladığı ərazidə olan bütün tarix və mədəniyyət abidələrini və mədəniyyət müəssisələrini bilavasitə qorumalı, üçüncü tərəflərin müdaxiləsinə imkan verməməli, onların qeyri-qanuni istifadəsi təyinatından fərqli olan bir tərzdə onlara müdaxilələrin həyata keçirməsi və ya onlarla əlaqədar olan hər hansı bir aksesuarın, hər hansı bir hissənin həmin ərazidən kənara çıxarılması, yəni ixrac edilməsinə də imkan verməməlidir. Bunlar isə əslində həm də müharibə cinayətləri və ya müvafiq beynəlxalq sənədlər üzrə normaların çox kobudcasına pozulması deməkdir ki, işğalçı Ermənistan dövləti bunlara yol vermişdir və hesab edirik ki, məhz bunun nəticəsində abidələrin hazırki durumu, yəni monitorindən sonraki durumunu biz şahid oluruq. Bax, qeyd edirsiniz ki, inventarlaşdırma aparılıb. İnventarlaşdırma aparılan abidələrin qorunması hansı konsepsiya əsasında həyata keçiriləcək və başlayıb ümumiyyətlə bu proses? Yəni, ora lövhələr tutaq ki, qeyd elədiniz ki, bayaq ilə çəkilişdən əvvəl vurulub, yaxud bundan sonra hansı işlər görülməlidir onların qorunması üçün? Çünki bu da çox vacibdir. Doğrudur, bu biraz kompleks məsələdir. Ona görə ki, yalnız abidələrimiz, tarix mədəniyyət abidələrinin mədəniyyət müəssisələri dağıdılmamışdır. Mən bir faktı mütləq qeyd etmək istəyərdim ki, 450-dən çox monitoringini həyata keçirdiyimiz muzeylərin demək ki, tam əksəriyyəti və abidələr, mədəniyyət evləri, o cümlədən qaleriyalar tamamilə dağıdılmışdır. Bu deməkdir ki, şəhər infrastrukturunun bərpası zamanı, orada infrastruktur layihələrinin həyata keçirilməsi zamanı, o cümlədən də abidələrin və tarif və mədəniyyət müəssisələrinin bərpası nəzərə alınmalıdır. Bu nöqtəyi nəzərdən, bəli, siz çox doğru dediniz. Hər bir rayonun özünün inkişaf konsepsiyası və bu konsepsiya çərçivəsində o şəhər salma infrastrukturunun bərpası nəzərdə tutulur ki, burada ana xətlərdən biri də tarix və mədəniyyət abidələrinin qorunması, onların ilkin görkəminin saxlanılması və yeni həmin o salınacaq şəhərlərin, şəhər infrastrukturu çərçivəsində onların mütləq surətdə yenə də xalqımıza qaytarılması, yeni ziyarətçilər üçün açıq olması və əlçatan olmasını təmin etməkdir. Və bu nöqtə nəzərdən bildiyiniz kimi keçən ilin 24 noyabr tarixində yeni bir sərəncam verilmişdi. Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən işğaldan azad olmuş ərazilərdə əlaqələndirməni daha da yüksək səviyyədə həyata keçirmək üçün əlaqələndirmə qərargahı yaradılmışdır. Onun nəzdində olan mərkəzləşdirilmiş idarə isə eləcə də müxtəlif işçi qruplarından ibarətdir. Və bu xüsusda mütləq surətdə qeyd etmək istərdim ki, o işçi qrupları arasında olan müxtəlif tematik işçi qruplarından biri də mədəniyyət və tarix və mədəniyyət abidələri və mədəniyyət müəssisələri üzrə işçi qrupudur ki, ona Mədəniyyət Nazirliyi, yəni Mədəniyyət Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin rəisi rəhbərlik edir. Eləcə də biz şəhər salma üzrə də işçi qrupunda təmsil olunuruq, ona isə şəhər salma üzrə müvafiq nümayəndə rəhbərlik edir. Bu isə bizə prosesi əlaqələndirməyə imkan verir. Başqa sözlə, əgər işğaldan azad olmuş ərazilərdə işıqlandırma, qazlaşdırma, yol çəkilməsi və ya digər infrastruktur layihələrinin həyata keçirilməsi nəzərə tutulursa və bunlar davam edirsə, bu işçi qrupları, onların fəaliyyəti, onların çərçivəsində həyata keçirilən əlaqələndirmə bizə imkan verir ki, həmin layihələr çərçivəsində vaxtında rəy və təkliflərimizi təqdim edək. Bunu çox çevik, bugünkü tələblərə və bugünkü dövrün tələblərinə və dinamikasına uyğun şəkildə bir-birimizə ötürək və həmin layihələr çərçivəsində tarix və mədəniyyət abidələrinin qorunmasını mütləq surətdə təmin edək. Eləcə də mən istərdim ki, belə bir məlumatda diqqətinizə çatdırım ki, Mədəniyyət Nazirliyinin Mədəniyyətin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin regional idarələri də artıq təsis olunmuşdur. Bu regional idarələr bəli, bizə imkan verir ki, yerində, İstər Füzulidə, istər Ağdam rayonunda, istər Cəbrayılda, istər Qubadlıda mütəxəssislərimiz vasitəsilə həmin o cari layihələrə münasibətdə yerindəcə ekspert rəyini, ekspert münasibətini və nöqtəyi nəzərini çatdıraq, çevikliyi təmin edək, aidiyyatı qurumların nümayəndələri ilə birlikdə çiyin-çiyinə yerindəcə sahədə məsələni səhv nəzər edək, təhlil edək, aqlaşdıraq və əlbəttə ki, orqanlarımız arasında olan yazılı və ya şifahi mübadilələri ən yüksək bizim qarşımızda qoyulmuş vəzifələrin deməli ahənginə uyğun şəkildə təmin edək. Azad müəllim, gəlin elə Şuşadan danışaq, çünki Şuşa artıq Şuşa ilə bağlı qanun layihəsi ilkin oxunuşda qəbul olunub. Eyni zamanda Şuşa Dövlət Qoruğunun yaradılması haqqında qərar var. Yəni bax bütün bunların hamısının belə deyək kontekstində məhz sizin rəhbərlik etdiyiniz qurumun fəaliyyəti burada
hansı səviyyədə təmsil olunacaq, yəni sizin burada görəcəyiniz işlər Mədəniyyət Nazirinin xidməti olaraq və ümumiyyətlə Şuşa ilə bağlı hansı sahəniz üzrə hansı məqamları açıqlaya bilərdiniz? İlk öncə istərdim vurgulayım ki, ümumiyyətlə işğaldan azad olunmuş ərazilərə böyük qayıdış başlamışdır. Bu, Bəli. Bizim mədəni irsimizin, köftə irsimizin qayıtması deməkdir. Bu nöqtəyi nəzərdən həm tarix və mədəniyyət abidələri və müəssisələrinin bərpası, həm onların yenidən fəaliyyətinin canlandırılması, incəsənətin qaytarılması, eləcə də əlbəttə ki, mədəniyyət kvartallarının formalaşdırılması ilə orada yaşayacaq əhalimizin əvvəlki kimi tam aktiv bir dinamik mədəni Bəli. Həyatı, həm həyat keçirməsi, həm də bununla da öz müxtəlif uğurlarını paylaşmasına imkan yaradılmasına əhatə edir. Bu nöqtəyi nəzərdən Mədəniyyət Nazirliyinin çox geniş bir spektrdə fəaliyyəti vardır və biz bu vəzifənin öhdəsindən gəlmək istiqamətində əlimizdən gələni etməyə hazırıq və bu bugünkü fəaliyyət də deməli məhz buna yönəlmişdir. Şuşa kontekstində əlbəttə ki, böyük qürurla demək istərdim ki, artıq Xarı Bülbül festivalı orada keçirildi. Bu əslində bizim qələbəmizin yeni bir təntənəsi idi. Yəni bu festival əslində insanlara sülh, rifah mesajını göndərdi. Bu musiqilərlə ifa olunan müxtəlif nömrələrlə əslində insanların sülh, insanların inkişaf, insanların bugünkü həyatın nəbzinə uyğun olaraq inkişaf dinamikasına qovuşmağını bir növ car çəkdi. Və biz sevinirik ki, uzun illərdən sonra biz buna nail olduq. Lakin eyni zamanda bildiyiniz kimi Şuşa şəhəri artıq deməli dövlət başçımız tərəfindən ölkəmizin mədəni paytaxtı elan olmuşdur və bu kontekstdə də Şuşa şəhəri dövlət qorğunun da təsis edilməsi ilə əlaqədar müvafiq normativ qaydanın qəbul edilməsi əlbəttə ki, bu prosesi tamamlamış olur. Ona görə ki, Şuşa başdan ayağa abidə deməkdir. Şuşa şəhəri tarix və mədəniyyət abidələri ilə zəngindir. Onun hər qarışı, müxtəlif tarixi prosesi, o hadisələri özündə ehtiva edən, orada müxtəlif deyək ki, tarixi incəlikləri özündə cəryan etdirmiş abidələrlə doludur. Bu nöqtəyə nəzərdən onların qorunması müstəsna əhəmiyyət kəsb edir. Qoruq olduğu zaman isə bu iki qat bu məsuliyyət artır. Və əlbəttə ki, bu baxımdan bəli, Mədəniyyət Nazirliyi olaraq da biz öz vəzifəmizin öhdəsindən tam şəkildə gəlmək əzmindəyik və bunu edirik. Və bu, bununla əlaqədar diqqətinizə çatdırmaq istərdim ki, bir ay öncə bizim nümayəndələr, ekspertlərimiz Şuşa şəhərində olan və rayonunda olan bütün abidələri, 210 abidəni tamamilə inventarlaşdırmışlar. Orada artıq bitib bu proses. Bu prosesi biz tamamilə başa çatdırmışıq və fürsətdən istifadə edib bu prosesi həyata keçirməsi zamanı Şuşa şəhərinin nümayəndəliyinə, eləcə də deməli digər aidiyyatı təsisatlara təşəkkür etmək istərdik. Çünki bu bizim birgə fəaliyyətimizdir. Lakin tarix və mədəniyyət abidələrinin inventarlaşdırılması, onların reyestrdə qeydiyyatına aparmış deməli müxtəlif qeydlərinə uyğun olub olmamasını səhv nəzər etmək ağır proses olsa da mütəxəssislərimizin öhdəsindən gələ bildikləri bir prosesdir və bunu bacardılar. Onlar artıq elektron xəritə üzərində yerləşdirilmişlər. Yəni onların bəziləri hətta reallıqda silinsə də biz onları yenə də qeydlərimizdə göstərmişik və məqsəd bərpa proses zamanı Şuşa şəhərində mərhələli və prioritetləşdirilmiş bərpa deməli prosesinin müvafiq strategiyaya uyğun həyata keçirilməsi zamanı onların hər birinin nəzərə alınması, onlardan heç birinin deyək ki, məlumatlarının kənara qoyulmasına imkan verilməməsidir. Və bir məsələni də mütləq surətdə qeyd etmək istərdim ki, artıq Şuşada olan ən məşhur abidələrin 50-yə yaxınının məlumat lövhəsi artıq bizim Şuşanı işğaldan azad etdikdən sonra həmin binalar üzərində vurulmuşdur və bu deməkdir ki, dövlətimiz onları qoruyur, dövlətimiz onları qoruyacaq və onlar hamısı bərpa olunacaqdır. Azad müəllim, və sonda bir məqamda diqqətimizi çəkir. Bax, qeyd edirsiniz həmin abidələrin adları. Uzun müddət ermənilər orada erməniləşdirmə siyasəti aparıblar və hətta bu siyasət özünü beynəlxalq xəritələrdə də, yəni Google Map-də və s. o elektron xəritələrdə göstərib. Bu prosesə xidmət, yəni sizin rəhbərlik etdiyiniz xidmət gələcəkdə, yaxud da indidən başlayaraq necə müdaxilə edir? Ta ki, saxta adlar təqdim olunur, bir də görürük. Bununla bağlı hansısa adımlar atılır mı, atılacaq mı? Əslində siz çox mühüm bir sual verdiniz. Bu bizi çoxdan düşündürür. Hesab edirik ki, Mədəniyyət Nazirliyi olaraq bizlər və o cümlədən aidiyyatı orqanlar, xüsusilə də məhz bu kimi xəritələrlə bağlı məsələləri bu və ya digər formada, onların toponomikasına uyğun şəkildə, yer adlarının
əsil yer adlarının düzgün şəkildə əks olunmasını təmin etmək şərti ilə ərsiyə gətirəcək orqanlarla birlikdə biz bunun üzərində işləməyə hazırıq və Mədəniyyət Nazirliyi olaraq işçi qaydada hazırladığımız həmin o elektron xəritə əslində onların ilkin toponomik adlarına, onların real adlarına uyğun şəkildə tərtib olunub və tam doğru deyirsiniz ki, artıq işğaldan bu ərazidə azad olunduqdan sonra oradakı adların hər hansı bir yalancı və ya uydurma bir formada təsvirinin verilməsi və ya yazılması yol verilməzdir. Eləcə də orada ingilis və Azərbaycan dilindən başqa hər hansı bir başqa bir dildə ifadə edilməsi də yol verilməzdir. Erməni və ya digər dillərdə. Çünki bu Azərbaycan Respublikasının ərazisidir. Oranın özünün qədim yer adları vardır. Bu yer adları əslində yüzillikləri, bir sıra hallarda min illikləri, məsələn Xudafərin körpüsü kimi, azıq kimi ehtiva edir. O nöqtəyə nəzərdən bunlar bəli, çox doğru dediniz ki, artıq bundan sonra tərtib olunacaq xəritələrdə və səhv şəkildə əks olunan bugünkü bu və ya digər xəritələrdə nəzərə alınmalıdır. Onlar təhrif olmuş versiyadan xilas olunaraq düzgün şəkildə və xalqımızın həmin yer adlarına, qalalara, qəsirlərə, dağlara, meşələrə və orada olan karvansaralardır, türbələrdir, orada olan digər tarix və mədəniyyət abidələrinin verdiyi adlara uyğun şəkildə tərtib olunmalıdır. Mədəniyyət Nazirliyi olaraq buna hazırıq, çünki bu işi biz öz səlahiyyətlərimiz və mandatımız çərçivəsində daim edirik və hesab edirik ki, elə düzgün yer adlarının, düzgün tarix və mədəniyyət abidələrinin adlandırılması İrsin qorunmasının bir parçasıdır. Azad müəllim, təşəkkür edirik. Monitorinqlərə bağlı suallarımıza ətraflı şəkildə aydınlıq gətirdiniz və Real TV olaraq biz bu məsələni gündəmdə nəzarətdə saxlayırıq və növbəti məlumatları sizdən və rəhbərlik etdiyiniz qurumdan gözləyəcəyik. Mən təşəkkür edirəm. Çox sağ olun. Qeyd edək ki, Real İntervünün həmsöhbəti Azərbaycan Respublikası Mədəniyyət Naziri yanında Mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin rəisi Azad Cəfərli idi. Biz Azad müəllimlə Qarabağda həyata keçirilən mədəni monitorinqlərdən danışdıq. Salamat qalın.